Məsələn, cəmaət başa düşmür və anlamır ki, anlamır ki, məsələn, təbii adamı yorulmaq, yorula bilir də təbii adam. Bir də var süni adam, yəni qarşısına öhdəlik qoyulmuş adam ki, qardaş, sən danışmalısan, bütün gün efirlərdə olmalısan, getməlisən, toplum baxmalıdır, onların agresiyasını canından çıxartmalısan, bütün din, egolarını tətmin eləməlisən, belə filan, sənin rolun budur. Onların yoxa çıxmaq azadlığı yoxdur. Amma mən insanım, mən yoxa çıxmaq azadlığım da var, yorula bilirəm, təbii adamam. İndi məsələn bir dostumuz olur, çağırır, ta ki, hökumət mediasıdır. Mənə deyir ki, ay Kərəm, xahiş edirəm, biz danışanda elə danış, deyirəm, verdiyin sualdan asıl. Da sən elə məsələn, mənə aydan sual verəndə gəlib hökumətdən danışmayacağım, nə bilim, after-tar sistemlə danışmayacağım. Özüm suallara fikir ver onda. Bir dəfə də, daha xətirlərinə dəyməsin deyin, ad səhmirəm, bizim yaxın dostlarımızdan biri mənim verişə çağırıb, deyir ki, mənə də deyir ki, Kəramət, xahiş edirəm, danışanda biraz şey danışdı. Yenə dedim ki, qardaş, dəfələrlə xahiş edib mənim verişə çağırmışsan, dostluğa, yoldaşlığa görə mən də gəlmişəm. Çox sağ ol, təşəkkür edirəm. Amma sual verəndə elə verir ki, mən danışa bilməyəcəyim mövzu yoxdur. Hər şey sənin sualından asılıdır. Nəsə, dedi, o jurnalistikanın problemləridir. Qardaş, jurnalistikanın problemlərindən danışırıq. Bu da əlin qoyub belə sənəsinə studiyada belə-belə gəzir. Gəl, belə çox dərin adamdır. İndi bir də sual verəcək. Kəramət burada məhv olacaq. Dedik, qayda sonra ki, Kəramət böyükçül problemlərdən danışdı. Amma problemin başında kim durur, onu demədi. Mən də deyirəm, bu bayaqda mənə deyir, ehtiyatdır. İndi gəlib deyir, problemin başında kim durur. Mən də söhbəti o əzə fırlayıram. Bu əzə deyir, yox. Qaçır, qaçır, tutmaq lazımdır, qaçır. Axırda dedim ki, ay qardaş, bir dəqiqə problemin başında duranı deyəcəm, verişini bağlayacaqlar. Məndən nə istəyirsən sən? Bir də gördüm, rəngi dəyişdi, qulağına rəhbərlikdən deyiblər ki, sən nə işin var adam? İndi sanki insanı cəmiyyətin qarşısında, tamaşaçının gözündə aciz göstərməkdən zövq alır insanlar. Bunun sən, siz Allah, bunun dərdinə bax. Verişin əvvəlində mənə deyir, hökumətdən danışma, verişdə də məndən soruş ki, problemin başında duranı demirsən. Gör, yəni insanı hansı vəziyyətə salır da. Jurnalistlərimizdə yəni, səmimiyyət yoxdur kökündə. Cəmiyyətin özündə səmimiyyət üçün problem var, amma jurnalist. Münasibətlər sistemi səmimiyyət üzərində qurulmayıb. Səmimiyyət üzərində qurulmayan münasibətlər gecə-tezi dağılmalıdır.